Ötən ilin birinci rübündən pandemiya, sonuncu rübündən post-konflikt dövrünün reallıqları həyata keçirilən siyasətin müxtəlif istiqamətlərinə yeni baxışı formalaşdırır. Bugün Xırdalanda açılışı nəzərdə tutan sosial-iqtisadi obyektlər bir daha sübut edir ki, istənilən çağırışlara rəğmən Azərbaycanda regional inkişaf strategiyası ardıcıl həyata keçirilir. Prezident İlham Əliyevin şəxsi nəzarəti ilə həyata keçirilən işləri 1. Ali səviyyədə iradə 2. Zəruri iqtisadi imkan və 3. Gələcəyə baxış konsepsiyasının tərkib hissəsi kimi istiqamətlərə ayrılmaq olar. Pandemiya ilə əlaqədar 2020-ci ilin iqtisadi cəhətdən fərqli il olmasına baxmayaraq, Prezident İlham Əliyevin davamlı strategiyasına uyğun digər sahələrdə olduğu kimi, energetika sahəsində də həyata keçirilən layihələr təxirə salınır. Dövlət başçısına təqdimatı edilən 4 layihədən biri yenidən qurulan 220-110-10 kilovoltluq Xırdalan yarımstansiyasıdır. 220 kilovoltluq Xırdalan yarımstansiyası artan tələbatı qarşılaya bilmədiyinə və istismar müddətini başa vurduğuna görə sökülüb tamamilə yenidən qurulub. Yarımstansiya Bakının 60%-ni elektrik enerjisi ilə təchiz edir. Yarımstansiya Şirvandakı Cənub elektrik stansiyasından 108 kilometr uzunluğunda elektrik xətti çəkilib. Yarımstansiyanın istifadəyə verilməsi Bakı şəhərinin elektrik enerjisi ilə təminatında mühüm rol oynayacaq. Yarımstansiyanın əsaslı yenidən qurulmasıyla onun yük ötürmə qabiliyyəti artırılır, elektrik təchizatının etibarlılığı və dayanıqlılığı yüksəlir, itkilər azalır. Xırdalan yarımstansiyasına Şirvan şəhərindəki Cənub elektrik stansiyasından 108 kilometr məsafədə 220 kilovoltluq yeni elektrik ötürmə xətti çəkilir. Şirvandakı generasiya mənbəyindən Xırdalan yarımstansiyasına birbaşa xəttin gətirilməsi, Mingəçevirdəki generasiya mənbələrindən asılılığı azaltmağa xidmət etməklə yanaşı, Bakı şəhərinin etibarlı və dayanıqlı enerji ilə təmin edilməsində əvəzsiz rol oynayır. Xırdalan şəhərində son illərdə tikilən yüzlərlə çox mərtəbəli binanın iqtisadi, sosial, sənaye obyektlərinin artan tələbatını qarşılamaq, güc defisitini aradan qaldırmaq üçün 110-35-10 kilovoltluq yeni Xırdalan yarımstansiyası da tikilib. SCADA sistemi layihəsinin birinci mərhələsində görülən işlər də başa çatıb və sınaqdan keçirilib. Azərbaycan enerji sisteminin 25 elektrik stansiyası, 100-dən artıq yarım stansiyası, o cümlədən Azərişıq Açıq Səhmdar Cəmiyyətinin idarə etmə mərkəzi ilə əlaqəni özündə əks etdirən məsafədən idarə olunan SCADA, əsas və ehtiyat dispetçer idarə etmə mərkəzindən 7 regional monitoring mərkəzindən ibarət. Bugün bütün Azərbaycan elektrik energetikası, generasiya güclər, ötürücü sistem və hətta paylayıcı sistem və Azərişıq vasitəsi ilə birləşdirilib, vahid bir nöqtədən idarə olunur. SCADA vasitəsi ilə işğaldan azad olunan torpaqlarda qurulacaq sistemlər də məsafədən idarə olunacaq. İndiyə də bu ərazilərdə görülən işlərə gəldikdə, Suqovuşan qəsəbəsi və ətraf ərazilərin elektrik enerjisi təchizatı üçün Tərtər yarımstansiyasından elektrik verilişi xətti çəkilir, mövcud 10 kilovoltluq hava xətti təmir edilir, Talış kəndinə qədər mövcud 10 kilovoltluq hava xəttinin əsası təmiri və 2 yeni mərkəzin quraşdırılması işləri aparılır, Qubadlı və Zəngilan rayonlarının ilkin mərhələdə elektrik enerjisi ilə təmin olması məqsədi ilə mövcud şəbəkələrdən istifadə edilən 10 kilovoltluq elektrik verilişi xətlərinin bərpası və yenidən qurulması davam etdirilir. Xırdalan şəhəri Texniki Təbiət Fənləri Təmayüllü Məktəb Liseyi üçün bugün azı 3 məsələ ilə əlamətdir. Əvvəla uzun fasilədən sonra 1-4-cü sinif şagirdləri üçün dərslər bərpa olunur. İkincisi, müasir təhsil infrastrukturuna malik korpus istifadəyə verilir və nəhayət 6-11 yaşlı şagirdlər də daxil olmaqla STEM təhsil metodunun tətbiqinə başlanılır. Yer gəlmişkən bu metod ölkədə sayıcı 3-cü, Abşeronda isə 1-ci məkandır.
Xırdalan şəhərində əhalinin sıxlığı nəzərə alınaraq 3 saylı məktəbin yenidən qurulmasına zərurət yarandı. 2019-cu ildə dövlət başçısının sərəncamı ilə yeni korpusun tikintisinə start verildi və bugün yeni tikilən 1200 şagird yerliyi həmin korpus və ümumilikdə məktəb şagirdlərin istifadəsinə verildi. STEAM sistemi işarələrlə, algoritmlərlə, robotexnologiyanın hazırlanması, onların proqramlaşdırılması, uşaqların birgə əməkdaşlığı, digər fənlərlə inteqrasiyanı nəzərdə tutur. Bu, mahiyyət etibarilə yeni təfəkkür formasının yaradılması deməkdir. Robotlar hazırlanılır, proqramlaşdırılır və həmin proqramlaşdırılmış robotlar nümunə test xəritələrinin üzərində testdən keçirilir və yarışdırılır. Abşeron rayon mərkəzi xəstəxanasının inşasına dövlət başçısının 2012-ci il tarixli sərəncamı ilə başlanmışdı. Tikinti işləri ötən ilin avqustunda bitsə də, pandemiya ilə əlaqədar bütün palatalarda tibbi panellərin quraşdırılması, binanın oksigen emalı stansiyası ilə təmin olunması zərurəti yaradı. Artıq səhiyyə obyekti sözügedən əlavələr edilməklə istifadəyə tam hazırdır. Abşeron rayon mərkəzi xəstəxanasının nəzdində olan mərkəzi xəstəxana, Abşeron rayon poliklinikası, Abşeron rayon uşaq poliklinikası və təcili və təxirəsalınmaz tibbi yardım şöbəsində çalışan işçilərin bu binaya köçürülməsi nəzərdə tutulur. Yeni bina 4 hektar sahədə inşa olunub, xəstəxananın bütün şöbələri əsasən Yaponiya, Koreya Respublikası, İtaliya və Türkiyədən alınmaqla ən müasir avadanlıqlarla təchiz edilib.